Bugünkü videomuz şokoladın zərərləri ilə bağlı olacaq. Demək olar ki, şokoladı xoşlamayan çox az insan tapmaq olar. Bu videoda sizə şokoladın zərəri varmı sualına cavab verəcəyik. Həkimlərin dediyinə görə şokolad yeyərkən diqqət edilməsi lazım olan nöqtə onun miqdarıdır. Bəzi araşdırmalara görə 60-70 qram arası tünd şokolad yeməyin zərəri yoxdur. Əgər tünd olmayan şokolad yeyəcəksinizsə, onda bir miqdar daha az, 30-40 qram arası olmalıdır. Bəs şokoladın zərərləri nədir? Çox şokolad yeməyin artıq çəki almanıza səbəb olur. Tünd və sadə şokoladdan başqa fındıqlı və digər qatlı şokoladlar yemək daha çox kalori qəbul etməyinizə və nəticədə artıq çəki almanıza səbəb olur. Bundan başqa şokolad normadan artıq yeyilən zaman beyni uyuşdurur, hüceyrələrin fəaliyyət sürətini azaldır. Bu isə insan sağlamlığına çox mənfi təsir göstərə bilər. Şokolad yedikdən sonra bədəndə xoşbəxtlik hormonu ifraz olunduğuna görə bir müddət sonra ciddi şəkildə asıllıq, hər gün şokolad yemə ehtiyacı yaradır. Şokolada allergiyası olan şəxslərdə qaşıntı, qızarma və səpkilər yaradır. Şokolad yedikdən sonra dişinizi fırçalamasanız, dişləriniz çürüyə bilər. Miqren xəstəliyi olanlara həkimlər şokolad yeməyə qadağan edirlər. Bunun səbəbi miqren xəstələrinin şokolad qəbul etdikdən sonra ağrılarının şiddətlənmələridir. Beləliklə aydın olur ki, şokolad çox da təhlükəli bir qida deyil. Amma dişləri çürüdə bilər və çox qəbul edildiyi halda artıq çəki almanıza səbəb ola bilər. Bu tərz videoların gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.